Bəli, 2-3 gün idi yox idi. Amma narahat olmayın, ölməmişik. Sadəcə tarixin arşivində ilişib qalmışdıq. İndi isə geri döndük. Həm də Fatih Sultan Mehmetlə bərabər. Bugünkü videomuzda 15-ci əsrin ən fenomenal hadisəsindən, yəni İstanbulun fəthindən danışacağıq. Spoiler, bəli, Konstantinopol artıq yoxdur. Osmanlı Sultanı 2-ci Mehmet cəmi 21 yaş var idi. Oturdu, xəritəyə baxdı və dedi: "Bu şəhəri almadan imperator sayılmaq, yəni olmadı da." Və beləliklə uzun hazırlıq prosesi başladı. Böyük toplar, gəmilər, motivasiya danışmaları, qardaşlar bu dəfə alırıq tipli çıxışlar. Şəhəri 53 gün mühasirədə saxladı, sonra o məşhur topla adını belə qoymuşdular: Şahid topu. Divarları yerlə bir elədi. 29 may 1453-cü il şəhər fəth edildi. Bizanslılar bir gün qərbdən kömək gələr deyə gözlədi, amma gəlmədi. Və budur. 2-ci Mehmet içəri girir, şəhərin adını dəyişir. Deyir: "Qardaşlar, bu saatdan sonra Wi-Fi-ın şifrəsi Fetih 1453." O gündən bəri İstanbul Osmanlının, sonra Türkiyənin ürəyi oldu. Amma bir şey dəyişmədi. Hələ də o şəhərdə park yeri tapmaq mümkün deyil. Görüşərik.